Sürücünün ötmə əməliyyatını düzgün etməməsi zəncirvari qəzaya səbəb olub. Hadisədə bir nəfər ölüb. Bakı-Qazax magistral yolunun Göranboy ərazisində baş verən qəzada Gürcüstan vətəndaşı 55 yaşlı Cavanşir Çavuş ötmə əməliyyatını düzgün yerinə yetirməyərək əvvəl digər maşına, ardından isə qoşqulu traktora çırpılıb. Nəticədə sərnişin 63 yaşlı Gəncə sakini Sahib Mustafayev ölüb. Sürücü Cavanşir Çavuş isə ağır yaralanıb. İmişlidə isə yolların sürüşkən olması qəzaya səbəb olub. Ədalət Əmirov maşını ilə Qara Güvəndil kəndində körpü üzərindən keçərkən idarə etməni itirib. Nəticədə avtomobil sürüşərək körpüdən su kanalına düşüb. Qəza zamanı sərnişin 23 yaşlı Əli Şirinov suda boğularaq ölüb. Gecə Bakının Nərmanov rayonunda da xəsarətlə nəticələnən yol qəzası baş verib. Ziyabünyado prospekti ilə Əhməd Rəcəbli küçəsinin kəsişməsində minik maşına işıq dirəyinə çırpılıb. Nəticədə sürücü 23 yaşlı Elcan Abdullayev və sərnişin 20 yaşlı Arzu Abdullayev və xəsarət alıblar. Yaralılar maşında sıxışıb qaldıqlarından Əraziyə Fövqəladə Hallar Nazirliyi xüsusi riskli xilasetmə xidmətinin xilasediciləri cəlb ediliblər və yaralılar avtomobildən çıxarılaraq xəstəxanaya aparılıb. Daha bir qəza paytaxtın Qaradağ rayonu ərazisində baş verib. Fəxrəddin Vəliyevin idarə etdiyi yük maşını ilə Əfqan Babayevin idarə etdiyi digər yük maşını toqquşub. Bakı-Qazax yolunda Bakı istiqamətində hərəkətdə olan iki ağır tonnajlı yük kamazı yol buz bağladığından sürüşərək bir-birinə dəyib. Hadisə nəticəsində avtomobillərdən birinin sürücüsü xəsarət alıb. Ərazi Qaradağ rayon polis şöbəsinin əməkdaşları gəlib. Əlverişsiz hava şəraiti olduğundan kamazlar bir müddət yolda qalıb. Hadisənin dəqiq hansı səbəbdən baş verdiyi Qaradağ rayon polis əməkdaşları tərəfindən araşdırılır.